qardaş qardaşının övladını qaçırdı. İstədilər ki, məhkəmə ilə ayaqlarına keçirsinlər uşağı. Ana verilişə gəlib fəryad elədi. Mən onların üçün pis gəlin olmamışam. O uşaq Azərbaycana gətiriləcəkmi? Mən nə qədər dözməliyəm, mən də anıyam. Qəndab 15 yaşında zorla qaçırıldı. Yaşım az olduğuna görə tutuldu. Dünyaya gətirdiyi övladı isə uşaq evinə verildi. 51 ildir gözləyirəm, yol gözləyirəm. 51 ildən sonra sən axtarır amma gəlib gerçəkləri öyrəndi. Uşağınız uşaq evinə qoyulduqdan sonra bir erməni ailəsi tərəfindən övladlığa götürülür. Qızı və kürəkəni narkoman olan ana studiyaya gəldi. Onlar narkotiklə məşğuldurlar. O, nəvəsinin onlardan alınması üçün fəryad elədi. Onlar nəvəmi öldürəcək. Nəvəmi olmalı vermin. Aysun əkizlərimdən biridir, dedi. Gördüm gözümdən ki, eyni vaxt doğuldular. %100 mənim evladımdır. Studiyaya gəldi və DNT analiz etdirdi. Aysun Aynurun qızıdırmı? Bu mənim anamdır. Bunlar mənim bacım, qardaşım. Bugün saat 15:55-də sən axtarıram da.